Salam, hər vaxtınız xeyir əziz müştərilərimiz. Yeni gələn çeşidlərimizdir. Hamısından bir-bir əldə eləyə bilərsiniz. Ünvanımız Sədarət Ticarət Mərkəzində sıra 5 korpus 2 mağaza 20. Jaketlərimizin hər biri 12 manatdan əldə eləyə bilərsiniz. Də var bütün rayonlara Naxçıvana kimi hara istəsəz çatdırmamız da var. Qruplarımız da var 10 ədəd. Yəni hansına istəsəz qoşula bilərsiniz. Daimi işləmək istəyənlərə, yəni mağazaya da yaxınlaşa bilərsiniz, göndərə də bilərik. Fərqi yoxdur bizim üçün. Tək satışımız da, toptan satışımız da mövcuddur. Ünvanımız Sədarət Ticarət Mərkəzində 5-ci sıra, 2-ci korpus, mağaza 20. Hər gün işləyirik. Mağazamız saat 8-dən, akşam 6-ya kimi də mağazamız açıqdır. İstədiyiniz vaxtda yaxınlaşa bilərsiniz. Gün ərzində də yəni, nə qədər mal istəsəz, yığıb göndərmək imkanımız da var bütün bölgələrə. Fərqi yoxdur, Azərbaycanın hansı bölgəsində istəsəz, mal çatdırılma eləyə bilərik. Yəni, toptan istəyirsə, həm toptan satışdır, tək-təkdən mağazaya yaxınlaşıb əldə eləyə bilərsiniz. Bütün çeşidlərdən jaketlər, hamısı 12 manatdır. Razmerləri standartdır. Nə qədər istəsəz, yəni seçib götürmək imkanınız var. Standart razmerdir, yəni, böyük bədənlər də içində olur falan. Yəni, hər modeldən bir-birdir. Çeşidlər, amma preslə də istəyən olsa, yəni bir presdə 100 dənə, 200 dənə, yəni belə sayılır.